Səhərini bizimlə açanlar, telesəhəri və texnosəhəri səbirsizliklə gözləyənlər də daxil, hər kəsin sabahı xeyir olsun. Bugün də sizə texnologiya dünyasında baş verən ən son xəbərləri çatdıracağıq. Elə isə vaxt itirmədən başlayaq. Portuqaliyalı alimlər isə apardıqları yeni tədqiqatlar çərçivəsində Marsda oksigen əldə etməyin yeni üsulunu tapıblar. Laboratoriya şəraitində aparılmış bu tədqiqatların çox effektiv olacağı gözlənilir. Portuqaliyalı alimlər yeni tədqiqat çərçivəsində Marsda oksigen istehsalı üçün yeni üsul təklif ediblər. Belə ki, onlar Mars atmosferində zəngin olan CO2 qazından oksigenin soyuq plazmanın istifadəsi ilə əldə edilməsini təklif ediblər. Laboratoriya şəraitində aparılmış təcrübələr onu sübut edib ki, bu üsul Mars şəraitində özünü yaxşı göstərəcək. Mars planetinə idarə olunan ilk uçuş missiyasının nə zaman baş verəcəyi isə dəqiq bilinmir. SpaceX şirkətinin CEO-su olan Elon Musk öz bəyanatlarında dəfələrlə qeyd edib ki, SpaceX artıq bu 10 illiyin sonunda insanları Marsa göndərə biləcək. NASA isə bu məsələ ilə bağlı daha pragmatik proqnozlar verir. Belə ki, onun proqnozlarına əsasən Marsa ilk uçuş missiyası 2030-cu illərin ortalarında və ya 2040-cı illərin əvvəllərində baş verə bilər. Mars insan üçün heç də qonaqpərvər bir planet deyil, lakin oksigen problemini aradan qaldırmaq üçün Lissabon Universitetinin alimləri Marsda soyuq plazmanın istifadəsi ilə oksigenin əldə olunma mümkünlüyünü yoxlamaq üçün xüsusi laboratoriya təcrübəsi keçirdiblər. Marsda daimi məskunlaşacaq gələcək kolonistlər sağ qalmaq üçün planetin yerli resurslarından istifadə etməli olacaqlar. Alimlərin sözlərinə görə Mars atmosferindən əldə edilmiş oksigen təkcə nəfəs almaq üçün deyil, həmçinin raket yanacağının istehsalında da istifadə edilə biləcək. Portuqaliyalı alimlər bildiriblər ki, onların texnologiyaları təkmilləşdirilməli və əlavə araşdırmalar aparılmalıdır. Lakin buna baxmayaraq Marsa yollanacaq gələcək kolonistlər ondan istifadə edə biləcəklər. Əminəm ki, hazırda ekran qarşısında bizi izləyən tamaşaçılardan da TikTok istifadə edənlər kifayət qədərdir. Ən maraqlısı isə bilirsiniz nədir? Həmin istifadə edən kontingenti pisləyib, amma yenə də həmin sosial şəbəkədən istifadə etməkdə davam edənlər kifayət qədərdir. Bununla bağlı da maraqlı xəbərimiz var. Mətnin təsvir əsasında süni zəka üzərindən müxtəlif fotolar generasiya etməyi bacaran sistemlər getdikcə daha çox məşhurluq qazanırlar. Buna sübut olaraq bu cür sistemi məşhur TikTok platformasında istifadəyə verilməsini gətirmək olar. Bir müddət bundan öncə TikTokda AI Green Screen adlı yeni funksiya istifadəyə verildi. Bu funksiya ilə qarşıqa çərçivəsində istifadəçi fotonun əldə edilməsi üçün onun təsvirini mətn formatında daxil edir. Daha sonra süni zəka alqoritmi daxil edilmiş mətn əsasında gözlənilən fotonu yaradır. İstifadəçi isə öz növbəsində süni zəka alqoritmi tərəfindən generasiya edilmiş fotonu öz videoları üçün arxa fon kimi istifadə edə bilər. Qeyd edək ki, TikTokun bu süni zəka alqoritmi öz imkanları baxımından Google şirkətinin Imagine və ya OpenAI təşkilatının DALL-E 2 adlı alqoritmindən çox geridə qalır. TikTok istifadəçiləri üçün istifadəyə verilmiş sözü getən süni zəka alqoritmi yalnız abstrakt və məlum olmayan obrazları yarada bilir. Bu isə deməkdir ki, bu alqoritm vasitəsilə real görünən fotoları və qəliz təsvirləri yaratmaq mümkün deyil. AI Green Screen funksiyasının imkanları bilərəkdən məhdudlaşdırılmış da ola bilər. Belə ki, realistik görünən fotoların yaradılması üçün süni zəka alqoritminə yüksək hesablama gücü lazımdır. Texnologiya aləmində baş verən ən son yenilikləri sizə təqdim etdik dostlar. Telesəhər isə davam eləyir dostlar. Biz isə görüşərik.